10 saatdan çox yemək yeyərək məşhurlaşan Çinli sosial şəbəkə fenomeni Pan Ziotong canlı yayımda ölüb. Videolarında 10 kiloqram yemək yeyən və sürətlə kökələn qadın son canlı yayımda vəziyyəti pisləşərək xəstəxanaya aparılıb. Həkimlərin araşdırması zamanı 24 yaşlı fenomenin qarnında deformasiyaların olduğu, mədəsinin həzm olunmamış qida maddələri ilə dolu olduğu məlum olub. Qeyd edək ki, valideynlərinə və həkimlərə qulaq asmayan gənc bundan əvvəl də çox yemək yediyi üçün bağırsaq qanaxması keçirib.